Retor, geleceğe seyahat. Salam əziz izləyicilər, Avtosfera studiyasından sizləri salamlayırıq. Bugünkü mövzumuz nəqliyyat təhlükəsizliyi ilə bağlıdır. Nəqliyyat təhlükəsizliyinin əsas elementlərindən biri olan sürət rejimindən danışacağıq. Studiyamızın qonağı nəqliyyat təhlükəsizliyi üzrə mütəxəssis Head Academy şirkətinin Azərbaycan bölməsinin rəhbəri Ruslan İbrahimovdur. Ruslan müəllim, hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz studiyamıza. Hər vaxtınız xeyir. Mövzumu təqdim elədik və xüsusən bu mövzunun seçilməsinin bir hədəfi var. Bakı-Quba-Rusiya sərhədi yolu istifadəyə verildi, yəni ödənişli yoldan söhbət gedir. Və bir çox sürücülər bunu toy bayramla qeyd edirlər ki, nə yaxşı həmin yolda radar yoxdur. Ümumiyyətlə, insanlarımızın sürətə bir marağı var. Sürət bizə nə verir? Bax, əsas sualım qısa, konkret budur. Amma siz buna geniş cavab versəniz, daha yaxşı olar. Təbii ki, mövzu maraqlı mövzudur. Yəni, tam belə deyək, gündəmdə olan bir mövzudur. Yəni, ilk öncə gəlin bir şey qəbul edək ki, yəni, beynin fikirləşmə sürəti, sürdüyümüz maşının sürətinə bir deyil. Yəni, sürəti istədiyimiz vaxtı çoxaldıb, azaldı bilirik. Amma beyin hər zaman bir formada, eyni dərəcədə fikirləşir. Yəni, bir insan həmən zaman həmən vaxtda reaksiya müddəti, qavrama qabiliyyəti, hansı yolla gedirsə, yəni sürət artımı o demək deyil ki, adam daha tez reaksiya verə biləcək, daha tez fikirləşə biləcək. Yəni bunu nəzərə almaq lazımdır. Sürət, belə deyək, yəni hətta belə deyək, bir çox hallarda bəzilərimiz, məsələn, sürücülər nəyə arxalanır ki, mənim maşınım daha bahalıdır, mənim maşında daha çox elektron sistemlər var, ABS var, ESP var, ASR var, falan var, o var, bu var, airbag var, təhlükəsiz hava yastığı var. Bunlar mənə kömək eləyəcək. Amma yaddan çıxartmayaq ki, avtomobilin sürəti artdıqca bu elektron sistemlərin bir insana kömək eləmə şansı faiz dərəcəsi başlayır yavaş-yavaş aşağı düşməyə. Yəni hətta bir çox sürücülər bunu bilir, yüksək sürət sevən sürücülər bunu bilir. Avtomobilin sürəti 120-dən sonra yuxarı qalxdıqca artıq avtomobildə başlayır səs siqnalı verməyə və yaxud bəlli bir sarı bir işıq yanır, yəni xəbərdar edici bir işarə verilir. Nəyi bildirir o? Artıq o onu bildirir ki, artıq o limitdən sonra, yəni bir insanın verdiyi... Yəni maşın demək istəyir ki, mən sənə cavabdeh deyim. Hə, yəni sənin verdiyin pul, qardaşım, bura qədərdir. Bundan sonra nə olacaqsa, özün bilərsən. Çox hətta, maraqlı izahdır. Yəni bunu loru biraz daha şey başa salım ki, hətta belə deyək də, bəzən yol nəqliyyat hadisələri baş verir. Hamımız məsələn deyir ki, kəmər taxmaq. Təbii ki, kəmər taxmaq vacibdir, önəmlidir, çox vacibdir. Amma 120 sürətdən sonra baş verən qəzalarda belə bəzən baxırsan ki, adam kəmər taxıb, amma ciddi bir xəsarət alır və yaxud da dünyasını dəyişir. Niyəndən olur? Çünki bilirsiniz hansı bir effektə oxşayır? Kimsə gedir, məsələn, özü 10-cu bərkdən yerə atır. O benim yerə dəyəndə ölür, dünyasını dəyişir. Yox, adam göydə ürəyi partlayır, həyəcandan, stresdən, adrenalindən. Maşında da eyni bir şeydir. Yəni, 120 sürətdən sonra baş verən qəzalarda insan həyəcandan, o adrenalin, stres, o nəfəsini içəri çəkdiyindən harasa daxildə bir daxili qan axmalı insan dünyasını dəyişir. Mən sizə bir söz deyim, son mənim. Şəxsən bir dəfə sürəti 130-a qaldırmışam, ayaqlarım əzim. Elə bir bədənim buz kimi olub. Bir stres keçirmişam. Ondan sonra mənim yəni, sürətə qarşı bir məhəbbətim, sevgim yoxdur. Və bunu da zərərli bir vərdiş kimi qəbul edirəm. Sizin fikriniz necədir? Siz ümumiyyətlə sürətə maraqlısınız? Bilirsiniz necədir? Bax, belə bir şey deyim də. Ümumiyyətlə sürət adrenalini, sürət həvəsi harda yanılır? Ən çox indiki biz baxırıq kinolardan, kimsə özün hansısa bir yarışçı ilə müqayisə edir, kimsə nə bilir, filan kəs bunu filan yerdə filan şey eləmişdi, mən də elədim, mən də eləyə bilərəm, niyə mən elə bilərəm, mənim məsələn maşınım onunkilə daha bahalıdır falan. Amma nəzərə alaq ki, bir, o kinodur. İki, laf belə yarışda belə, yəni bilirik ki, ildə bir dəfə Azərbaycanda formula gedir. Yəni, ən azından təhlükəsizlik təmin olunur. Formuladan başqa, yəni bizim sürdüyümüz maşınlar o formuladakı maşınların biri deyil. Hətta məsələn, götürək ki, hansısa bir sedan maşını sürdük biz Bakıda, o maşının yarış maşını fərqlidir, normal bizim gündəlik sürdüyümüz maşınlar fərqlidir. O adamların istifadə edildiyi təkərlər fərqlidir, bizim istifadə edildiyi təkərlər fərqlidir. O adamlar ümumiyyətcə, onların psixologiyası, yaşam tərzi fərqlidir. Onlar ona görə yaşayır, ona görə xüsus təlimlər keçir, təhlükəsiz tədbirlərin bilir nə olan şeydir. Amma bizim sürücülər təəssür olsun ki, ancaq yəni qaz verib, bir də tormuz verməyi bacarır, başqa heç bir şey bacarmır. O da ki, bilirsiniz necədir? Yəni, bugünkü gündə diqqətimizi yayındıra biləcək o qədər amillər var ki, maşını sürdüyümüz halda.
telefon götürək, arpa oturacaqda oturan sərnişin götürək, nizamsız yükləri götürək. Bunların hamısına ani bir moment diqqətimizi yayındırarsa o sürətdə, adam o sürətdən maşını yırıb yığacağını bilmir. Mən ümumiyyətlə düşünürəm ki, sırf bu Bakı-Quba yolundan söhbət gedir. Bunu toy bayram eləyənlər qoy bitsin. Birinci, həmin yolun girişində avtomagistral nişan var. Və bu nişan o deməkdir ki, siz Azərbaycanda avtomagistral yola daxil olmuşsunuz. Və burada maksimal sürət 110 km/s sürətdir. İndi bəzi insanlar deyir ki, orada sürət nişanı yoxdur. Və o avtomagistral nişanı elə o deməkdir ki, siz ən yüksək sürətli yola daxil olmuşsunuz, 110 km/s sürətlə hərəkət eləməlisiniz. Və nəzərə almaq lazımdır ki, bu qovşaqlara yaxınlaşanda da sürət nişanları qarşınıza çıxacaq. 90-70. Yəni siz qovşağa yaxınlaşırsınız, orada yoldan çıxacaqsınız kənara, artıq ödəniş eləməlisiniz və yaxud da məsafəni artırırsınız. Və yaxşı, bu nişanlar elə odur, yəni fəlsəfəsi odur. İndi radar qoyulmuyor, yol polisi ərazidə yoxdur. Bax, bunun bizim cəmiyyət üçün fəsadlarını mən hesablaya bilmirəm. Dünən də bir müsahibədə dedim ki, zaman gələcək ki, biz artıq elə əlimizdə xərək orada minik yıxmanla məşğul olacaq və ondan sonra məlum olacaq ki, bizə radar da lazımdır, polis də lazımdır. İndi hələlik belə məsləhət olub, belə açılıb yol. Amma gələcəkdə, Ruslan bəy, o yolun bir nəzarət mexanizmi necə olacaq? Bax, siz çox xarici ölkələrdə səfərlərdə olursunuz. Avtomagistrallar, yəni bu cür ödənişli yollar necə təmin olunur və nə kimi orada yeniliklər görürsünüz ki, onu məsələn, bizim yollarda da təmin etmək uyğun olar. Və yaxud da insanların psixologiyası. Deyirlər, məsəl üçün, Almaniyada avtomagistral var, belə də limit yoxdur. Bəs biz? Əslində qalsa, maraqlı bir mövzudur yenə təbii ki. Prosta bir şey dərk eləyək ki, biz psixoloji olaraq hələ bu yüksək sürətlə maşını idarə eləməyə hazır deyil. Niyə? Çünki biz sürücü olaraq bir çoxlarımız maşını sürməyi belə deyək də, yaşlı nəsildən öyrənmişik. Yəni, sovet istehsalçı maşınlarından öyrənmişik. Yəni, ABS olmayan, SPS olmayan, elektron sistemlər olmayan, daha təhlükəsizlik sistemləri olmayan bir maşınlardan öyrənmişik. Və o maşınlardan düşüb bu eraya keçmişik. Yəni, tam olaraq hələ o maşınlara fərqin bilmədən belə. Yəni, inandırım siz ki, bugünkü günə qədər Azərbaycanda hələ elə sürücülər var ki, ABS-li maşını, ABS olan maşını ABS-siz maşın kimi sürməyə çalışır torunlara. Və yaxud da adam fikirləşir ki, mənim maşında təhlükəsiz hava yastığı varsa, kəmər varsa, nə bilim, ABS varsa, mənim maşınım bağlısa, mənim maşınım tam təhlükəsizdir. Məsələn, hələ indiyə nə qədər də belə bir stereotiplər var ki, eşidirik ki bunu, insanlar deyir ki, mənim maşınımda təhlükəsizlik hava yastığı var. Mənim maşınım hadisə törədən zaman bu yastığı açacaq və məni qoruyacaq. İkinci bir stereotip var, deyir ki, sual verən ki, kəmər niyə taxmırsan? Deyir, kəmər taxmıram ki, birdən qəza ola, airbag açıla, sonra mən bu maşını satanda bilərlər ki, bunu airbag açılır. Yəni, adam fikirləşir ki, maşının kəmər taxmasam... Yəni, ölüm anında da cibini düşün. Yəni, adam fikirləşir ki, airbagın açılması kəmərdən asıldı. Əslində qalsa kəmərdən asıldı deyil. Yəni, hər bir oturacağın altında bir sensor var, hissiyat sensoru var. O sensor, orada bir sərnişin oturduğu zaman sensor avtomatik airbag'a komanda verir ki, airbag aktivdir. O yüzden de biz maşına kəmər takmadan maşın başlayır ses signalı vermeye ki kəmər. Yani belli bir ses signalı verir ki kəmər ne tak. Çünkü airbag açılarsa kəmərsiz olduğu halda belə açılacak da. O maşından, belə deyir, o nəqliyyat vasitəsindən sağlam adamın çıxması, yani airbag vurduğu adamın sağlam çıxması artı bir 10%'dir mənə göre. Belə bir şey deyir. Üstündən aldı sıfatı bir qəşəng bəziyir. Çünki mən belə bir müqayisə edirəm bunu, bəzən biraz zarafat olur. Hətta deyirəm ki, airbagın açılma sürəti və zərbəsi Mike Tyson və yaxud da Məhəmməd Əli zərbəsində belə güclüdür. Yəni bu qədər tez açılır. Yəni təsəvvür eləyin də, yəni ki, məsələn... Bir göz qırpımında. Yəni ani bir moment açılır. Əgər, yenə deyirəm, sürətli maşın sürmək istəyiriksə, bunun üçün, nə bilim, xüsusi ayrılmış bir ərazilər olarsa, tam təhlükəsiz bir ərazilər olarsa, bilməm, yarış ərazilərinə baxırsa, yəni yoldan sonra bəlli bir çıngıl ərazisi var. Çıngıl ərazisindən sonra bəlli bir safety alan deyirlər, təhlükəsiz bir ərazi deyirlər, var. Amma biz maşın sürdüyümüz halda o yox. İki, yoldakı digər sürücülər buna hazırdır, yoxsa yox. Yəni, hər zaman deyirik ki, bir dənə qəza olmasın, qəza olmasın. Amma gəlin bir şey də qəbul edək ki, yaxşı, tamamdır, bunu qoyduq bir qırağa.
Gəlin sadəcə bunu dərk edək ki, qəza bir qəza baş versə, qəzadan sonra nə olacağını bir dənə gözümüzün qabağına gətirə bilək. Yəni təbii ki, sürətlə sürmək hamımız bacarır. Amma sürətin dalında dayanmaq var da. Və bu var. Bunu bilə bilsək daha yaxşı olar. Bəs beynəlxalq arenada vəziyyət nə yerdədir? Yəni siz çox səfərlərdə olursunuz. Ümumi bu tipli yollara insanların, cəmiyyətin, avtomobil parkının yanaşması. Bu tip yollarda belə deyək də, insanlar ümumiyyətlə dünyada belə bir psixologiya var ki, bir insan ancaq öz həyatını fikirləşir. Yəni siz təsəvvür edin ki, mən bir dəfə bir Avropa ölkəsində bir sürücüdən soruşdum ki, qırmızı işığın gəlməsi nə qədərdir? Mən adamın o sualı adamı başlaya bilmədim. Adam yəni mənim sualıma cavab vermədi. Niyə cavab vermədi? Çünki qarşılıqlı bir sual verdi ki, niyə qırmızıdan keçirsən ki? Deyirəm ki, yəni birdən də indi oldu keçdin qırmızıdan. Deyir ki, yəni həyatından bu qədər bezmisənsə niyə qırmızıdan keçirsən? Başqasını vurub bədbəxt eləyəcəksən. Göz özü ondan sonra deyir, çaya at, dənizə at, nəsə belə bir şeylə. Yəni adamlar bunu qəbul edə bilmir ki, qardaşım, yəni sən necə ola bilər? Yəni sən maşın sürürsənsə, yəni sən bütün qayda-qanunlara riayət etməlisən. İlk öncə niyə görə? Qayda-qanunlara da görə yox. İlk öncə ona görə ki, səni hər axşam evdə gözləyəm. Bitdi qutardı. Yəni hər bir insan özünə görə bir məsuliyyət daşısa, özü üzərində düzəlsə, mənə gəlir ki, yəni artıq nişanlara falan ehtiyac olmayacaq. Zaten nişanları qoyulur, düzdür. 90, 110, 60, 70 məsələn belə bir şey. Amma biz hər zaman deyirik ki, avtomobilin sürəti təbii ki, nişanları nəzərə almaqla, amma yaddan çıxartmayaq ki, hava və yol şəraitləri. Görmə qabiliyyətin var. Həmin vaxtda sənin psixoloji durumunun nə vəziyyətdə olması çox böyük önəm daşıyır. Məsələn, telefonla danışmaq, hamımız bu dəqiqə Bluetooth-la danışırıq, naushniklarla danışırıq, qulaqçıqlarla danışırıq. Amma zəng gəldiyi halda hansı məlumatın nə zaman sənə veriləcəyi barədə məlumatımız yoxdur. Dediyim kimi, yəni xoşladıqlar 150-160 getdiyin halda qəfil bir zəng gələ, elə bir məlumat verərlər ki, sənə həmin məlumatı dərk eləyib, qəbul eləyib, sonra yolu görənə qədər artıq hər şey gec olardı. Yəni çatdıra da bilmərsən. Ruslan müəllim, mən sizə təşəkkür edirəm. Çox aktual bir mövzunu müzakirə elədik və sizin fikirlərinizlə ümid edirəm ki, böyük bir sürücü kütləsi üçün faydalı olacaq. Gəldiyiniz üçün çox sağ olun. Əziz dostlar, biz bugün təhlükəsiz idarə etmə mexanizmində sürətin əsas rolunu müzakirə etdik və sürət bizə nə verir sualının cavabını tapmağa çalışdıq. Ümid edirik ki, siz də sürətli yollardan istifadə edərkən burada deyilənlərdən müəyyən qədərini özünüz üçün bir nəticə olaraq qəbul edəcəksiniz. Növbəti görüşlərdə görüşənədək. Navimax, sevdikləriniz daim yanınızda.